ikinci rotasyonunda hareketlerini başa çattırırlar. Biraz önce Alexander Shatilov'un neticesi açıklandı. 13.700 hal topladı. 13.700, yani yuvarlak götürsek 13.7. Avrupa şampiyonu için bu o kadar da yüksek sayılabilmez. Yüksek netice sayılabilmez. Herhalde yakin ki növbəti rotasiyalarda, növbəti hərəkətlərdə o daha yüksək nailiyyət kazanacaq. Murad Ağarzayevdan sonraki iştirakçı Rongbing Liusa 15.066 xal topladı. 15.066 bu artıq yarış iştirakçılar arasında ən yaxşı nəticədir. Ümumiyyətlə, hələ ki turnirdə 15 bal həddini keçən digər bir idmançı olmayıb. Ve ümumiyyətlə Çin Xalq Respublikasında idman gimnastikasının çok zengin, çok güclü ənənələri yaradılıb. Onlar təkcə Dünya Kuboku turnirində deyil, Asiya çempionatlarında, dünya birinciliklerinde, Olimpiya oyunlarında da bir qayda olarak mükafata layık yerler tutular. Bu mükafat